Salam dostlar, mən Fərid Kazımlı. Bu dərsdən etibarən yenə də tətbiq dərslərini davam edirik. Bugün səriz PHP-də operatörlərdə atama operatörlərini və artırma və azaltma operatörlərini öyrənəcəyik. Yenə əvvəl avam serveri aktiv edin və daha sonra yenə burada www.com-a daxil olalım. İndi bir mətin sənədi yaradalım. İndeks PHP. Və PHP faylımızı ilə notebook plus editor vasitəsilə açalım. Kodlamanı əvvəldən burada da açalım. PHP və başlanğıc və bitiş etiketlərini yazdıqdan sonra yenə dərsimizə başlaya bilərik. Əvvəla atama operatörlərindən sizə danışın. Atama operatörü nədir? Atama operatörü, yəni hər hansı bir dəyərimizi, yəni dəyişkənə atama və yaxud da riyazi bir hesablamada istifadə olunur. Yəni nədir? Məsələn, dolar dəyişən bərabərdir dəyər. Buradakı bərabərdir işarəsi bizim atama operatörümüzdür. Yəni atama, yəni bizim ingilisli dildə desək, yəni təyin etmə. Təyin etmeli. Yani değerimizi bu dəyişənə təyin edirik. Yani bunu riyazi hesablamalarda da istifadə edə bilərik. Yani bu necə olur? Tutalım ki, ədəd istəyən bərabərdir 5 eko, yani eko ədəd yazdığında ekrana görə nə yazdır? Əvvəla ədədi də burada bildirməliyik. Yəni, tamam ki, ədəd də bərabərdir, 5 olsun, 4 olsun, fərq etmir. Yəni, lokal hosta daxil olalım. Oradan da test qovluğuna. Və ekrana gördüyünüz kimi 9 yazdırmış olduq. Yəni, bərabərdirin qarşısında, yəni, istəyən işarəti yazdığımız zaman, yəni, bu ədədin üzərinə nəyə gələcəyik? İstədiyimiz ərəm ki, bir şey, məsələn, 5-i gəlir. Və yaxud da ki, istəyən olmasın, bu nə ola bilər? Tutalım ki, ədəd yenə mənfi bərabərdir. Tutalım ki, 3 olsun. Bu səfər nə edəcək? Yəni, bu artıq burada 1-ci 4-ü götürür. Daha sonra 4-ün üzərinə gəlsin 5 və alındı 9. 9-dan da nəyə çıxadır? 3-ü yazıdır. Bizə ekrana yenə alınar yazı əməli yazıdır. Və ekrana 6 yazdır. Yenə bu belə-belə gedir. Yəni, tutalım ki, bölünsün. Yəni, təsla işarəsi bərabərdir və ulduz işarəsi bərabərdir şəklində də istifadə olunur. Bunlar PHP-də, yəni, özəl operatörlərdir. Bunu bildikdən sonra gəlin indi isə artırma və azaltma operatörlərini öyrənəyik. Artırma və azaltma operatörləri deməli plus plus və nədir? Yəni 2 mənfi işarəsidir. Bu artırma operatörüdür. Bu isə azaltma operatörüdür. Yəni, gəlin yenə bir yoxlayalım. İstifadəsi. Tutalım ki, yenə ədəd bərabərdir 10 və tutalım ki, yenə yazalım echo məsələn, plus plus ədəd yazalım. Yəni bu ard-arda 2 dəfə istəyəli yazdığımız zaman bunun üzərinə bir-bir əlavə edərək, yəni belə gedirək, tutalım ki, 10-dur, istəyər ədəd yazdığımızda isə bu 11 olacaqdır. Ekrana yenə yazdıraq bunu və ekrana 11 yazdıq. Və yaxud da ki, minus-minus yazdığımız zaman ekrana 9 yazdıraq. Yəni bu da PHP-də artırma və azaltma operatörləridir.
Bu dersimizden de bu kadar. Gelen dersimizde görüşmek üzere.